Əziz Nərgiz butik sevərlər, hər vaxtınız xeyir. Sizi Nərimanı filialından salamlayırıq. İlk öncə sizə ünvanı xatırladım, çünki hər dəfə soruşursunuz. Təbriz küçəsi 85, əlaqə nömrəmiz 051-741-0009 nömrələrinə müraciət eləyə bilərsiniz. Bugünkü çəkilişimiz bir balaca da olsa, sizə xəbərdarlıq eləmək istəyirəm ki, battal ölçülərimiz 50-56. Elə qeymimiz var ki, 56, hətta 58 ölçüyə də gedər. Başlayaq bu paltarımızdan. Victoria firmasından çox gözəl bir qeymdir. Ölçü aralığı 50-56, qiymət 115 manat. Sadəliyi ilə çox gözəldir. Yəni, məclislərə, toylara, nişana geyinə biləcəyimiz bir qeymdir. Bu paltarımız bol modeldir, bədənə oturan deyil, çox xanımlar istəmir, bədən əzası bildirilsin. Yəni, bədənə oturan paltar deyil, ölçü aralığı 50-56. Yəni, ölçüləri vurgulamayacağım, çünki qeymləri nə göstərirəmsə, hamısı battal 50-56-ya aiddir. Bu da triko materialdan, Sara Dress firmasından, çox gözəl belə işləmələrlə. Ölçü aralığı 50-56, qeymət 125 manat. Qara rəngi sevməyən xanımlar, buyurun, Ebero firmasından, ölçü aralığı 50-52, qiymət 120 manat, bir daha yenə trikodan, şifon qollarla işlədilmiş bədəklərlə, ölçü aralığı 50-56, amma bu bir bağlıca kiçik bədən olur, 56-sa 54-də daha rahat olur, qiymət 140 manat. Yenə də bir daha vurguluram, bol geyinən xanımlar, şifonla, qaşlarla işlədilmiş çox gözəl bir modeli var. Krep materialından, Jupiter firmasından çox gözəl durumu var, tikilişi də çox qəşəngdir. Ölçü aralığı 50-56, qiymət 155 manat. Bunlar iki, belə deyək, modeldə mövcuddur. Görürsünüz, bu modeli bir başqa cürədir. Şifonlarla işlədilmiş. Qiymət 150 manat, ölçü, deməli belə deyim, bu artıq ölçü 56-62 ölçüdür. Yəni, bəyəq onu vurguladım ki, əsasən bu vitrin 50-56 olmağına baxmayaraq, 1-2 modelimiz 56-62 ölçüyə qədər var. Kilolus xanımlar, qeymlərimizdən yararlana bilərsiniz, hamısı yeni kolleksiyadır. Bu qeymimizdə 50-56 aralığı ikili kombin edilmiş şifonla, bu belə deyək də qarın nahiyəsini itirən xanımlar üstünə düşür, yubka kofta yoxşur, çox gözəl görsənir, qiyməti 165 manat, Jupiter firmasından, buyurun, plisə ətəklə yararlana bilərsiniz. Gündəlik qeyinən xanımlar, buyurun. Bu da çox gözəl, 50-56, qiymət 128 manat, ölçü aralığı 50-56, bu qeymimiz də çox gözəl bir Karakor firmasındandır, 120 manata ölçü aralığı 50-56, çox sadə və şıq bir qeymdir. Atlas xalətlərimiz, plastik xalatlar belə deyək də, iki rəngdə mövcuddur, buyurun. Parikim rəngdə var, qara rəngdə var, ölçü 50-56, qiymət, deyəcəm, 110 manat. Bu da bir daha krep materialdan, streci yoxdur, ölçü aralığı 50-56, ağlı qaralı 125 manat. Bu da sadə və şıq bir qeymdir. Triko ilə vilurun kombinəsi. Bu da çox sadə, sadə və səliqəli görsənən bir qeymdir. Bu da 50-56, 120 manat. Gündəlik qeymlərimizi mən sizə belə göstərim. Yəni, baxın, çox gözəl. Kaner firmasından çox gözəl paltarlardır. Bunlar da 50-56. Bu paltar ümumiyyətcə əyində çox şıq durumu var. 115 manat. Bu da gündəlik kritikalı üslubda. Bu da çox gözəl bir qeymdir, 95 manat, 50-56 aralığında. Darkman-dən xanımlar, baxın,
110 manat. Rengi de çok güzel, modeli de çok keşen. Takminen bir tane de modelimiz var. Mevcutlu göstereceğim onu da size. Bu da ölçü aralığı. Böyle deyelim 50, 52, 54. Kıymeti 140 manat. Mirvari kaşlarla düzelmiş. Bu giyimimiz de çok stile uygundu. Bu kilolu cavan hanımların giyim tersidir. Gayri adi durumda çok güzel yasemen rengi. Kıymet 97 manat. Bu takvimimizde sevilen paltarımızda küçük ölçüsü olan da bunun çok keşeng seve seve rahatça olan sattığımız bir giyimdi. Bu da belediye ölçü aralığı 50-52, kıymet 105 manat. Bu paltarımız yaşlı hanımlarımız, nenelerimiz belediye. Çok rahat, yüngül, yumuşak bir materyalı var. Kıymeti 140 manat, ölçü aralığı 50-56. İkili bu paltarımızda bakın. Bunu da hanımlarımız, cavan kilolu hanımlarımız yararlanabilir. Kıymeti 100 manat, ikili dəsti indirimlə verilir bu. Bu paltarı da tək giyinebilirsiniz. Jaketi de başka paltarlarınızdan giyinib istifadə edebilirsiniz. Yani her giyime yararlı. Bu giyimimizde Türk Sport firmasından sevilen giyimlerimizden biridir. Materyalı çok rahat. İnanın ki rahatçılığına söz yoktu hanımlar. O kadar rahattı. Kıymeti 100 manat, 50-56 ölçü aralığı. Bak bu gösterdiğim giyimlerin içinde toy libası da var. Yani sade klasik. Gündelik telabatımız da var. Bu da Kaner firmasından kıymet 115 manat ölçü aralığı 50-56. Bunlar da şifonlardı Marimar firmasından. Bunu da bak nişana ad günle giyinebileceğiniz bir giyimdi. 50-56. Bu atlasımız da bak böyle işleme. Çok geçen şifonlarla işleme bir giyimimizdi. Bu da 50-56'dı. Kıymeti 145 manat. Böyle şifon kemeriyle işleme. Bu da Gemka firmasının kıymeti 135 manat. Bunu da bak rahat yakından göstereyim. Atlasla belə deyək pambığın karışığıdır. Çok güzel materyalı var. Şalvar dəstlərimiz Gemka firmasından 50-56. Son bir daha da bir de bu paltarımızda vurgulayacağım. Çok güzel bir firmanın eksportunun paltarıdır. Kıymet 135 manat, ölçü aralığı 50-56. Bugünlük bu kadar. Büyük beden ne var idisə size gösterdim. Bu vitrin tam yığılıb büyük beden hanımlar için. Buyurun gelin yeni giyimlerimizden yararlanın. Sağ olun.